Salam dəyərli dostlar. Yaşıl üzlü testdən təsvir feildən izah ilə davam edirik. 31-ci suala baxaq. Hansı cümlədə feili bağlama tərkibi müstəqil cümlə üzvüdür? Ağlı başına gələndə burada feili bağlama tərkib əmələ gətirmir. Frazoloji birləşmədə A variantı yanlışdır. 13 il bundan irəli evlərin siyahısını yazıb siyahıya köçürən Muxtar yeni evləri də siyahıya alırdı. Siyahıya alırdı kim Muxtar? Hansı Muxtar? 13 il bundan irəli evləri siyahıya alıb deməli siyahısını yazıb siyahıya köçürən. Bura qədər təyindir. Burada feili bağlama tərkibi feil sifət tərkibinin daxil olduğu üçün müstəqil cümlə üzvü deyil. Bığının altından gülərək, bığın altından gülmək frazoloji birləşmədə olanlardan razı olmadığını açıq şəkildə bildirdi. Nə etdi? Bildirdi. Necə bildirdi açıq şəkildə? Necə? Bığın altından gülərək. Deməli, bığın altından gülmək frazoloji birləşmədiyində C bəndində doğru cavab deyil. Şəxs gərək elə bir iş tutsun ki, onu bacarıb yerinə yetirməyə qabiliyyəti olsun. Burada da feili bağlama müstəqil cümlə üzvü deyil. E-yə baxırıq. Ellərə güvənib yazsa sənətkar. Neysə yazsa kim sənətkar, necə ellərə güvənib. Burada feili bağlama tərkibi müstəqil cümlə üzvüdür. Ona görə testin doğru cavabı E bəndidir. 32-dəki uyğunluğa baxaq. Yemək sözü həm məstər kimi işlənir. Yemək, içmək, oxumaq məstər kimi, həm də isim kimi işlənir. Yemək yedim. Oxumaq sözü ancaq məstər kimi işlənir, barmaq sözü isə ancaq isim kimi işlənir. Deməli, 1-ə biz həm məstər, həm isim, 2-yə ancaq məstər, 3-ə isə yalnız isim kimi işlənən sözü müəyyənləşdirməliyik. Burada da qazmaq sözü yer qazmaq mənasında məstər, aşın qazmağı mənasında isim. Deməli, 1-ə gedəcəkdir. B, 2-yə baxırıq. Deməli, 1-ə daha sonra nə gedəcəkdir burada? Çaxmaq sözü, deməli, alışqan çaxmaq mənasında içim, ildırım çaxmaq mənasında məstər kimi. Ancaq feil kimi işlənən, yəni məstər kimi işlənən söz burada düymək sözüdür. C 2-yə gedəcəkdir. Ancaq isim kimi işlənən sözlər isə yerdə qalan qarmaq və quymaq sözləridir. Deməli, burada testin doğru cavabı 1D, B-dir, 2C, 3A, A variantıdır. Görməyin sözünə vurğu sonuncu icraya düşərsə məstərdir. Görməyin. Nöqtələrin yerinə uyğun gələn xüsusiyyət düşüncə sözündə düşüncə vurğu ikinci icraya düşübsə artıq burada feili bağlama olacaqdır. Cümlədə burada ikinci icra deyir. Cümləsində nöqtələrin yerinə uyğun gələn xüsusiyyətlərdə ziddiyyət təşkil etmir. Hansı ziddiyyət təşkil etməyəcək, onu tapacaq indi. Cümlədə qoşmalarla işləndikdə feili bağlama qoşmalarla işlənmir, ziddiyyət təşkil edir. 2 nitq hissəsinin xüsusiyyətini qəbul edə bilmir. Hər ikisi 2 nitq hissəsinin xüsusiyyətini də qəbul edə biləcək, B səhvdir. Amonim söz kimi işlənə bilir. Düşüncə sözü amonim feil kimi işlənmir. Ona görə C bəndi səhvdir. Tərkibində 2 şəkilçi işlənibdir. Düşüncədə 1 şəkilçi var. D bəndi səhvdir. Feili birləşmənin həm əsas, həm asılı tərəfi kimi işlənə bilər. Ümumiyyətlə, istənilən təsvirlənməyən forma feili birləşmənin həm əsas, həm də asılı tərəf kimi işlənə bilir. Testin doğru cavabı burada 33-də E variantıdır. 34-cü testlə davam edirik dostlar. Doğru cavabı müəyyənləşdirməliyik burada. Doğrunun altından doğru, yanlışın altından yanlış. Bu orta hissəyə isə A-ya görə doğru, B-yə görə yanlış fikirləri müəyyən etməliyik burada. Deməli, baxaq. Təsvirlənməyən feillərin hər biri tərkib yaratsa da, yalnız məstər tərkibi müstəqil cümlə üzvüdür. İnsanlar boğazlarına bağlanmış fəlakət zəncirini qırıb atmağa heç bir yol və imkan tapa bilmirdi. İmkan tapa bilmirdi nəyə? Kim insanlar nəyə? Boğazlarına bağlanmış fəlakət zəncirini qırıb atmağa. Bəli, burada boğazlarına bağlanmış feili sifətdir. Boğazlarına bağlanmış fəlakət zəncirini qırıb feili bağlama tərkibidir. Boğazlarına bağlanmış feili sifət tərkibidir. Bunların heç bir müstəqil cümlə üzvü deyil. Bunların hamısı deməli, burada atmağa qədər məstər tərkibində tamamlığın ifadə vasitəsi olacaq. Ona görə bir doğrudur, doğrunun altından. Feillərin hər biri quruluşuna görə sadədir. Deməli, baxaq, burada tapa bilmirdilər. Təsvirlənən feil quruluşca sadə olmadığı üçün 2-ni götürmürük.
3-ə baxırıq. Birinci misradakı fe'lərdən biri qayıdış növdədir. Digəri isə qayıdış məzmunu ifadə eləyir. Günəş azca qızan kimi çəkilərdik dağlara. Çəkilərdik burada qayıdış növdədir. Qızan sözü də qayıdış növ məzmunu ifadə edir. Bu fikir doğrudur. Yanlışın altından doğru cavab kimi götürülə bilməz. 4-ə baxırıq. Fe'li sifət tərkibi sintaktik cəhətdən özünə məxsus olmayan sintaktik vəzifə daşıyır. Deməli, baxaq. Günəş azca qızan kimi nə zaman burada fe'li sifət tərkibi qoşmana işlənib, zərflik məzmunu ifadə edibdir. Yəni sintaktik cəhətdən zərflik olub. Ona görə 4 də doğrudur. Yanlışın altından yazıla bilməz. Təsvir edilən fe'llərdən xəbərlə sintaktik əlaqəyə girməyən nümunələr də işlənibdir. Təsvir edilən fe'llərdən xəbərlə sintaktik əlaqəyə girməyən. Bu aya görə doğrudur. Məsələn, fəlakət zəncirini qırıb atmağa və yaxud da bağlanmış sözü deməli xəbərlə əlaqəyə girməyibdir. Bu doğrudur. İkinciyə baxaq. Günəş azca qızan kimi deməli çəkdilər. Bağlar bizə mehribanlısın. Aha. Bu birinciyə aid doğru, ikinciyə aid yanlış olduğu üçün 5-i götürürük. Hərəkətin həm icra olunduğu, həm də icra olunmadığını bildirən fe'llər var. Bağlanmış fəlakət zəncirini qırıb atmağa heç bir yol tapa bilmirdilər. Burada bağlanmış, qırıb atmağa icra olunduğunu bildirir, tapa bilmirdilər, icra olunmadığını bildirir. İkinci cümlədə isə hamısı icra olunduğunu bildirdiyi üçün 6 da A'ya görə doğru, B'yə görə yanlış olur. 1, 5, 6 A variantı testinin doğru cavabıdır. Fe'lin həm iki fərqli qrammatik məna növündə, həm də fərqli təsvir edilən formalarında işlənə bilən sözlərin sayını müəyyən edin. Deməli, döyünmüş sözü ancaq bir qrammatik məna növündə işlənəcəkdir. Pozulduqca ancaq bir qrammatik məna növündə işlənəcək. Dolanarkən yenə də bir qrammatik məna növündə işlənəcək. 1, 3-ə baxsa, açılanda sözü həm fe'li bağlama, həm fe'li sifət kimi, sulananda da həm fe'li bağlama, həm fe'li sifət kimi işlənir. Açılanda sözü həm qayıdış növdə, həm məhsul növdə, sulananda sözü də həm deməli məhsul növdə, həm məlum növdə işlənə bilir. Ona görə 2 fikir B variantı testinin doğru cavabı. Fe'li birləşmələrdən biri cümlədə fe'li bağlamaya aid sintaktik vəzifəni ifadə vasitəsi ola bilər. Bu oynayan gördüm, an şəkilçili fe'l sifət gördüm sözün qabağına gəldikdə zərflik mövqeyində çıxış edə bilir. Ona görə 36 testinin doğru cavabı D bəndidir. C bəndi daha doğrusu. Nə taxıl biçiləsi zəmin, nə pambığı yığılası ərazi, nə də bunları həll edəcək adam var idi. 37-də biz doğru cavabları müəyyənləşdirməliyik bu cümləyə əsasən. Fərqləndirilən hissə fe'li sifət tərkibidir. Taxılı biçiləsi düzdür, pambığı yığılası düzdür. Hamısı eyni sintaktik vəzifə. Fərqləndirilən hissə fe'li sifət tərkibidir. Aslı tərəfində təsiri halda olan isim işlənibdir. Biçiləsi sözü təsvirlənməyən fe'ldir. Ona görə taxılı sözü heç vaxt təsirli halda ola bilməz. Ona görə bir yanlışdır. 2-yə baxırıq. Fe'li sifət tərkib əmələ gətirib. Hamısı eyni sintaktik vəzifədir. Fe'li sifət tərkib əmələ gətirib. Hamısı eyni sintaktik vəzifəsidir. Hansı zəmir taxıla biçiləsi, hansı ərazi pambığı yığılası var idi kim adam, necə adam bunları həll edəcək. 2 doğrudur. Hamısı təyin mövqeyindədir və tərkib əmələ gətiribdir. 3-ə baxaraq. Amonimliyi olan şəkilçi ilə işlənmiş fe'li sifətlərin aslı tərəfində də amonim şəkilçili söz işlənibdir. 3 doğrudur. Aslı şəkilçisi burada amonim şəkilçili fe'li sifətdir və yaxud da acaq şəkilçisi. Burada aslı tərəfində I şəkilçisi, bunları I şəkilçisi, onların da amonimliyi var. 3 doğru olduğu üçün yanlışın altından götürülə bilməz. Fərqləndirilən hissə tərkib əmələ gətirdiyi üçün fe'li sifət qurulucu mürəkkəbdir. Əvvəlki videoda dedik ki, tərkib əmələ gətirmə fe'li sifətin və yaxud da təsvir edilən formaların quruluşuna təsir edə bilmir. Bu fikir yanlışdır. Yanlışın altından doğru cavab. Testin doğru cavabı B bəndidir. Bəlkə bunların oxumağı indi nəticə verməyəcək. Lakin illər sonra onun öz düşüncəsi uğrunda mübarizə aparan görəcəksiniz. O zaman da o bağçanın qoca bağbanı bu divarlara söykənib keçmişin gələcək vəd edən günlərinə boylanacaq. Cümləsinə deyir,
nümunəsinə əsasən doğru fikirləri müəyyən etməliyik 38-də. Birə baxaq, deyir, fe'li sifət tərkib əmələ gətirsə də məsdər tərkibi işlənməyibdir. Burada baxaq, bunların oxumağı ismi birləşmədir. Məsdər burada tərkib əmələ gətirməyib, indi nəticə verməyəcək. Lakin illər sonra onun düşüncəsi uğruna mübarizə aparmaq, bəli, tərkib əmələ gətiribdir. Biri biz doğru cavab kimi götürəcəyik. Sonra 2-yə baxırıq. Fe'li bağlama tərkib əmələ gətirib, qayda iş növdə işlənmişdir. Deməli, o zamanda o bağçanın qoca bağbanı bu divara söykənib, keçmişin gələcək vəd edən günlərini boylanacaq. Boylanacaq kim? Deməli, bağçanın bağbanı necə vəd edəcək? Bu divara söykənib. Deməli, fe'li bağlama tərkibi əmələ gətirib, bu divara söykənib, qayda iş növdədir. Bu fikir də doğrudur, qayda iş növdədir. İkini də doğru cavab kimi götürdük. Fərqləndirilən söz yəlik halda işlənmiş fe'li sifətdir. Keçmişin sözü burada isimdir, fe'li sifət deyil, 3 yanlışdır. Tərkibinə yalnız fe'li bağlama tərkibi zərfliyin ifadə vasitəsidir, bu səhvdir. Öz düşüncəsi uğruna mübarizə aparan, burada fe'li sifət tərkibi də görmə fe'lin qabağına gəlib, zərfliyin ifadə vasitəsi 4 doğru cavab kimi götürə bilmərik. Fe'li sifətlərdən biri tərkib yaratsa da, müstəqil şəkildə cümlə ifadə vasitəsi deyil. Burada sonuncu fe'li sifətə baxmasaq, gələcəyə vəd edən günlərə boylanır. Boylanacaq, nəyə boylanacaq? Günlərə boylanacaq olmayacaqdır. Gələcəyə vəd edən günlər. Keçmişin gələcək vəd edən günlərinə boylanacaqdır. Deməli, burada ismi birləşmənin aslı tərəf kimi fe'li sifət tərkibi müstəqil cümlə üzvü deyil. Ona görə 5-də doğru cavab kimi götürəcək. Testin doğru cavabı E bəndi olacaq. 39. Fəxrəddinlə görüşərkən əvvəlcə Xaqanın göndərdiyi məktubu göstərdi. Cümləsinə əsasən doğru fikri müəyyənləşdirməliyik. Obyekt işlənmiş cümlədə subyekt işlənməyibdir. Fəxrəddinlə görüşəcək. Əvvəlcə Xaqanın göndərdiyi məktubu. Burada subyekt işlənibdir, Fəxrəddindir. Ona görə A variantı doğru cavab ola bilməz. B-yə baxırıq. Yəlik halda olan isim fe'li sifətin tərkib yaratmasını təmin edə bilmir. Xaqanın göndərdiyi C və B bəndi yanlışdır. Çünki fe'li sifət orada tərkib əmələ gətiribdir. İlk sözdən qoşma ixtisar edilsə, cümlədə tərkiblərin sayı azalacaqdır. Əgər Laləni biz buradan silsək, o zaman göstərdi ki, Fəxrəddin nə zaman görüşərkən. Burada fe'li bağlama tərkibi yox, fe'li bağlama olacaqdır və Fəxrəddin sözü də mübtədə olacaqdır. Ona görə, bəli, cümlədə tərkiblərin sayı azalacaq. C bəndi doğrudur. Qara rəngli söz fe'li sifət tərkibinin aslı tərəfidir. Əvvəlcə sözü burada müstəqil cümlə üzvüdür. D bəndi yanlışdır. Təsvirlənməyən fe'llər məlum növdədir. Görüşmək sözü qarşılıqlı birgəlik növdədir. Ona görə E variantı da yanlışdır. 40-la davam edirik. Verilən fikirlərin doğru və yanlış olduğunu müəyyən etməliyik 40-dan. Məsdər birinci şəxsə aid xəbərli şəkilci qəbul etməsi, məsdər birinci şəxsə aid xəbərli şəkilci qəbul edə bilmir. Bir yanlışdır. Fe'li bağlamanın cümlədə yer zərfliyi olması, zərfə aid olan olmaması zərfə aid olan xüsusiyyətdir. Olması zərfə aid xüsusiyyətdir. 2 yanlışdır. Fe'ldən düzələn sifətlər fe'li sifətdən fərqli olaraq tərkib əmələ gətirmir. Bəli, sifət tərkib əmələ gətirmir. Bu doğrudur. Təsvirlənməyən fe'l tərkib əmələ gətirsə belə quruluşca sadə ola bilir. Təsvirlənməyən fe'l tərkib əmələ gətirəndə də, gətirməyəndə də quruluşca sadə ola bilir. Doğrudur. Buradakı işləri etməmiş uşaqları göndərməyin. Nə zaman buradakı işləri etməmiş? Bir də buradakı işləri etməmiş uşaqlar. Hansı uşaqlar? Cümləsində hansı təsvirlənməyən formanın işləndiyi əminliklə demək olmur. Bəli, fe'li bağlama da ola bilər, fe'li sifətdə. Bu fikir də doğrudur. 2 yanlış, 3 doğru olduğu üçün testin doğru cavabı B bəndidir. 41 ilə davam edirik. Bəlkə sizin fikriniz kəndi buraya köçürməkdir. Nöqtələrin yerinə yazıla biləcək fikri seçməliyik. Deməli, zərfin ifadə vasitəsi yönlü kağızdadır. Zərfliyin daha doğrusu. Sizin fikriniz kəndi buraya köçürməkdir.
Kəndi buraya köçürməkdir. Nə? Sizin fikriniz. Burada ümumiyyətlə zəflik yoxdur. Onun A bəndi səhvdir. Məsdər tərkib əmrə gətirməyib, səhvdir, əmrlə gətirib. Təsirli kağıd olan söz məsdər tərkibinin asılı tərəfidir. Kəndi sözü burada məsdər tərkibinin asılı tərəfidir. C doğrudur. Məsdər məlum növdə işlənsə də quruluşu mürəkkəbdir. D bəndi səhvdir. Quruluşu mürəkkəb deyil. Köçürmək sözü burada düzəltmədir. Məsdər tərkib əmrə gətirib, kökü və başlanğıc forması eynidir. Məsdərin kökü köçdür, başlanğıc forması tərkib əmrə gətirib, kökü və başlanğıc forması eynidir. Başlanğıc forması isə köçürdü. Ona görə E bəndi yanlışdır. Testin doğru cavabı C bəndi. 42-ci testlə davam edirik. Odunların artıq külə dönməsi, yatmaq vaxtının çatması onun bütün işlərini alt-üst etmişdir. Cümləsinin cədvəli əsasını tamamlayın. İşlənib, işlənməyibdir. Tərkib əmələ gətirmiş, adlı halda işlənərək ismi özünə tabi edən məsdər. Burada məsdərlərin heç biri tərkib əmələ gətirməyib, ona görə bir səhvdir. Yəlik halda işlənmiş, tərkib əmələ gətirməyən məsdər. Odunların külə dönməsi, yatmaq vaxtı. Yatmaq sözü burada yəlik haldadır və tərkib əmələ gətirməyib məsdərlərin heç biri. Ona görə 2 doğrudur. Əsas tərəfi məsdərlə ifadə olunmuş, əsas tərəfi məsdərlə ifadə olunmuş, tərkib əmələ gətirməyən, təsvirlənməyən forma. Əsas tərəfi məsdərlə ifadə olunub, odunların külə dönməsi və burada tərkib əmələ gətirməyib. Bu doğrudur. Ona görə 3-ü götürə bilmərik. 4-ə baxırıq. İsim birləşmənin aslı tərəfi olan adlı hallı məsdər. Burada isim birləşmənin aslı tərəfi olanda məsdər burada adlı halda deyil, qeyri-müəyyən yəlik haldadır. 4 ona görə yanlışdır, yəni işlənməyibdir. 2-4 A variantı testin doğru cavabıdır. 43-cü testlə davam edirik dostlar. Dərdləşmək, dərd sözün köküdür. Rastlaşma, rastlaşanlar. Quruluşca düzəltmədir. Bir leksik şəkilçisi var. Hər ikisi quruluşca düzəltməlidir. Hər ikisində bir leksik şəkilçisi olduğu üçün bir səhvdir, götürə bilmərik. Məlum növdədir. Başlanğıc formada deməli bir şəkilçisi işlənmişdir. Məlum növdədir. Yəni quruluşca düzəltmədə bir leksik şəkilçisi işlənmişdir. Bu da oldu. Məlum növdədir. Başlanğıc formada bir şəkilçisi işlənmişdir. Dərdləşmək də, rastlaşmaq da ikisi də məlum növdədir. Hər ikisində də başlanğıc formada bir şəkilçi işlənmişdir. Ona görə 2 ortaya getməlidir. Feildən düzəlməyən feildir. Tərkib əmələ gətirə bilər. 3 doğrudur. Hər ikisinə feildən düzəlmir. Biri dərd, biri rast sözündən əmələ gəlibdir. Və tərkib əmələ gətirə bilər hər ikisi. Çünki biri məsələ, biri feil sifətdir. 4-ə baxırıq. Söz kökündə tələffüz zamanı fərqli məqam müşahidə olunmur. Söz kökündə tələffüz zamanı bu dərd sözündə t kimi tələffüz olunur. Ona görə 4-ü götürə bilmərik. Tərkibində bir leksik, 2 qrammatik şəkilçi olan feildir. Tərkibində bir leksik, 2 qrammatik şəkilçi var. Bəli, doğrudur. 2 müxtəlif nitq hissəsinin xüsusiyyətini özündə daşımaqla yanaşı isimləşmişdir. Dərdləşmək isimləşməyib, amma rastlaşanlar isimləşibdir. 6 doğrudur. 3, 5, 6 E variantı testin doğru cavabı. 44-cü testlə davam edirik. Cədvəlin yalnız sağ xanasına yazıla bilər. Davam edirik 44-cü testlə. Deməli, cədvəlin yalnız sağ xanasına, yəni yalnız feili bağlamaya aid olan fikrin işləndiyi cümləni müəyyənləşdirməliyik. Aslı tərəfində işlənmiş söz məqsəd. Feili bağlama məqsəd sərfinin ifadə vasitəsi ola bilmir. Məqsəd məzmunu ifadə edə bilmir. Ona görə A variantı yanlışdır. Cümlədə subyekt kimi işlənə bilməsə də özünə aid subyekt işlənə bilər. Bu feili sifətə cümlədə subyekt kimi işlənə bilməsə də feili sifətə aid deyil. Çünki feili sifət cümlədə subyekt kimi işlənə bilir. Amma feili bağlama subyekt kimi işlənə bilmir. Özünə məxsus subyekti olur. Məsələn, Emillə gələndə burada Emil onun subyektidir. B variantı deməli ancaq sağ xanaya yazılacaq. C-yə baxaq. Obyektin ifadə vasitəsi ola bilən feili bağlama tamamlıq ola bilmir. C səhvdir. Quruluşca müxtəlif cür işlənə bilir. Özündə daşıdığı xüsusiyyətlərin hamısı aid olduğu nitq hissəsinə aiddir. Bu hər ikisinə yazılacaqdır. Ona görə D ola bilməz. İnkar formasını müxtəlif cür düşünmək olar. E variantı yanlışdır. Çünki feili bağlama inkarı mamələ düzəlir.
Hansı cümlədə fe'li bağlama işləndiyini əminliklə demək mümkündür? Belə işləri görəndə gərək vicdan olsun. Burada görəndə sözü görən insanda isimləşmiş fe'li sifət kimi də düşünə bilərik. A bəndi getdi. Həyatda heç zaman düşünülməmiş addımlar atmayın. Necə addımlar düşünülməmiş? Burada da fe'li bağlamanın işləndiyini əminliklə deyə bilmərik. Bu çaparaq getdi. Burada budan sonra vergül qoyulubsa, demək çaparaq fe'li bağlama ola bilməz. Çaparaq burada zərf olacaqdır. Ona görə C bəndi götürə bilmərik. Bugün bəyimizin istəyincə yeni mahnılardan da ifa edəcəm. İstəyi qədər. Cacə burada qoşmadır, deyini götürə bilmərik. O qaçaraq evə getdi. Burada o'dan sonra vergül qoyulmayıbsa, qaçaraq sözü zərf yox, fe'li bağlama olacaqdır. Ona görə testin doğru cavabı 45-də E bəndidir. Nümunə ilə bağlı yanlış cavabı müəyyənləşdirməliyik 46-cı testdə. Amma gənclik keçəndə, qocalıq gələndə, bədəndə təravət itəndən sonra elə bir Mirzə Cavadın isti başına soyuq su tökdülər. Onu qəfəsdən silkələyib ayıtdılar. O olanları düşünməmək üçün demək olar ki, elə vaxt da edə bilməmişdi. Yanlış cavabı 46 tapmalıyıq. Baxaq, fe'li sifət tərkibi həmciz zərfliyin ifadə vasitəsidir. Burada təravətini itirəndən sonra, deməli, gənclik keçəndə, qocalıq gələndə, bədən təravətini itirəndən sonra, deməli, A variantı doğrudur. Bizə yanlış lazımdır. B-yə baxırıq. Təsvirlənməyən fe'llərdən çoxu tərkib əmələ gətirib, kəmiyyətcə təsvirlənməyən fe'llərdən daha çox, təsvirlənən fe'llərdən daha çoxdur. B variantı doğrudur. Sonra davam eləyək. Onları düşünmək üçün demək olar ki, elə də vaxt edə bilməmişdi. Deməli, gənclik keçəndə, qocalıq gələndə, bədən təravətini itirəndən sonra elə bir Cavadın isti başına soyuq su tökdülər. Onu qəflətdən silkələyib ayıtdılar. O olanları düşünmək üçün demək olar ki, elə də vaxt edə bilməmişdi. Deməli, təsvirlənməyən fe'llərin hamısı eyni şəkildədir, quruluşca fərqlidir. C variantı doğrudur. Hamısı məlum növdə, daha doğrusu eyni şəkildədir. Təsvirlənən fe'llərin daha doğrusu. Su tökdülər məlum növdədir, ayıltdılar məlum növdədir. Tökdülər deməli, sonra bədənə elə bir qayna başına isti su soyuq tökdülər. Sirkələyib ayıltdılar. Sonra o olanları düşünmək üçün demək olar ki, elə vaxt edə bilməmişdi. Vaxt edə bilməmişdi. Deməli, burada ayılmaqdan, ayıltmaq, ayıltmaq, düzəltmək, tökdülər sadə, vaxt edə bilməmişdi, mürəkkəbdir. Ona görə C variantı doğrudur. Cümlə üzvlərinin heç biri təsvirlənməyən fe'llərlə ifadə olunmayıb. Təsvirlənməyən fe'llərin hamısı quruluşca sadə. Təsvirlənməyən fe'llərin hamısı quruluşca sadədir. Heç biri də təsvirlənməyən fe'llərlə ifadə olunmayıbdır. Çünki tərkiblərlə ifadə olunub. Təsvirlənməyən fe'llər burada tərkib əmələ gətirib. Ona görə D bəndi doğrudur. E-yə baxırıq. Tərkiblərin hamısı zərfliyin fərqli məna növündə işlənib, quruluşca eynidir. Tərkiblərin hamısı zərfliyin fərqli məna növlərində işlənib, quruluşca eynidir. Tərkiblərdə burada gənclik keçəndə, qocalıq gələndə, bədən təravətini itirəndə bunların hamısı zərflik mövqeyində işlənib. Ona görə E variantı yanlış olacaqdır. 47-dən davam edirik. Klasteri tamamlayın. Baxaq. Deyir, həm təsvirlənən, həm də təsvirlənməyən fe'l işlənibdir. Biz C variantından davam etsək, 1-ə A yazsaq. C-də deyir ki, təsvirlənməyən fe'llərdən biri qeyri-müəyyən yerlik aldı. Tehran girənə qədər Gülnaz da Səriyyədə Musa kişini, Firidunu tapacaqları ümidi ilə yaşayırdı. Tapacaqları sözü burada qeyri-müəyyən yerlik aldadır. Ona görə 1-ə A yazanda təsvirlənməyən fe'llərdən biri qeyri-müəyyən yerlik aldadır. C bəndi doğrudur. D-yə baxaq. 2 təsvirlənməyən fe'l tərkib əmələ gətirsə də, yalnız bir tərkib cümlə üzvünün ifadə vasitəsi. Tehran girənə qədər Gülnaz da Səriyyədə Musa kişini, Firidunu tapacaqları ümidi ilə yaşayırlar. Nə edirlər? Yaşayırlar ki, deməli,
Tehran girənə qədər Gülnaz Səriyə nə zaman Tehran girənə qədər. Burada deməli tərkib əmrlə gətiribdir. Deməli digərinə baxaq. Musa kişinin Firidunu tapacaqları ümidi ilə yaşayırdı. Yaşayırdılar nə ilə? Deməli Firidunu tapacaqlarının ümidi. Deməli ikincidə deməli təsvir forma işlənibdi. Amma deməli D variantında nə deyirdi bizə? İki təsvir və feil tərkib əmrlə gətirib. Hər ikisi Musa kişini Firidunu tapacaqlar tərkib əmrlə gətiribdir. Yalnız biri tərkib cümlə üzvü ifadə vasitəsi. Tehrana girənə qədər cümlə üzvü ifadə vasitəsi, amma digər tərkib ismi birləşmənin aslı tərəfi olduğu üçün D variantı da doğru olacaqdır. E-yə baxaq. İndiki zaman məzmunu ifadə edən təsvir və feillərdən biri deməli məsafə məzmununu ifadə edən qoşma ilə işlənibdir və girənə qədər. Burada indiki zaman məzmunu ifadədir və qədər qoşmasından işlənib. E doğrudur. F-ə baxırıq. Təsvirlənən feil 3 fərqli şəkilci qəbul edib. Həmçinin formaca dəyişibdir. Yaşdan yaşayırlar. 3 fərqli şəkilci qəbul edib formaca dəyişib. G var. Deməli F variantı da doğrudur burada. Deməli 1A olanda C, D, F doğrudur. İndi 1A olanda DF, G-yə baxaq. Deyir, hərəkətin icra olunmadığını bildirən feili sifət. Elə bir feili sifət yoxdur. Ona görə 1A olanda G variantı yanlışdır. 1A olanda G yanlış olduğu üçün D-ni də silirik. İndi 1B-yə baxaq. Şərəf ölümcül halda hospitalda yatarkən döyüşdən göz açmayan Rüstəm onu unuda bilmirdi. D-də deyir ki, iki təsvir mənfiyə tərkib əmələ gətirsə yalnız biri. Baxaq, Şərəf ölümcül halda hospitalda yatarkən döyüşdən göz açmayan Rüstəm onu unuda bilmirdi. Unuda bilmirdi kim Rüstəm, hansı Rüstəm? Deməli, unuda bilmirdi. Şərəf ölümcül halda hospitalda yatarkən döyüşdə göz açmayan Rüstəm, hansı Rüstəm? Döyüşdən göz açmayan, deməli göz açmayan, tərkib əmrlə gətiribdir, düzdür. Deməli E-yə baxaq. Deyir, indiki zaman məzmunu ifadə edən təsvir mənfilərdən biri məsafə məzmunu ifadə edən qoşma ilə işlənir. Ölümcül halda hospitalda yatarkən döyüşdən göz açmayan Rüstəm, bu yanlışdır. Yəni qoşmana işləmir. 1B olanda E variantı yanlışdır. 1B olanda C-yə gəlin baxan. Təsvir mənfilərdən biri qeyri-müəyyən yerlik haldadır. Burada qeyri-müəyyən yerlik halda olan təsvir mənfiləri yoxdur, yəni B variantı yanlışdır. 48 ilə davam edir. Feili bağlamanın ifadə etdiyi mənanı nəzərə alıb cüt-cüt qruplaşdırılsa fərqli variantı müəyyən etməliyik. Arif arabir ilk işini daha sonra yeni işdəki problemlərini düşünərək kədərlənirdi. Burada səbəb məzmunu bildirəcəkdir. Ona əsərdə sabah yoldaşları necə baxacaqlar? Cürətli və doğru insan deyib, burada tərz məzmunu bildirirdi. Qonur çoban arandan yaylağa köçəndə nə zaman məzmunu ifadə eləyir. Sonra Sultan bu sözlərdən sonra Bahadıra baxıb onun bu barədə sözünü kəsdi. Sultan bu sözlərdən sonra Bahadıra baxıb necə tərz bildirir. İnmirə məhəlləsinin cəmaatı da Əlidən çəkinəndə başda oturanlara hörmət edirdi. Nə zaman? Burada da zaman. Əlidən çəkinəndə nə zaman? Zaman məzmunu bildirir. Demək, tərz və zamanı qoşa-qoşa cütləşdirsək, səbəb tək qalacaq. Doğru cavab A variantıdır. 49-dan davam edirik. Müqayisə cədvəlinə əsasən doğru cavabı müəyyənləşdirməliyik 49-da. Baxaq. Deməli, A, B müqayisə cədvəlidir. A-da deyir ki, təsvir feillərin hər birini tərkib əmrə gətiribdir. Gülbadan boynuna düşmüş ağ çit, qara çiçəkli yaylığı başına salıb. Deməli, boynuna düşmüş ağ çit, feili bağlama da tərkib əmrə gətiribdir. Feili sifətdə. Digərinə baxaq. Atasını artıq sevdiyi üçün hisslənməsi. Süleymanın vicdan əzabı çəkməsinə səbəb olurdu. Səbəb olardı. Nəyə? Süleymanın əzab çəkməsi. Burada tərkib əmələ gətirməyibdir. Məsdər. Ona görə bir doğru cavabdır. 2-yə baxırıq.
Feillərdən hər biri quruluşca sadədir. Hər biri sintaktik vəzifə daşıyır. Hər biri sintaktik vəzifə daşıyır, hər biri quruluşca sadədir. İkinciyə baxaq. Atasını artıq sevdiyi üçün hisslənməsi də Süleymanın vicdan əsas səbəb olar. Burada mürəkkəbdir. Hər biri quruluşca sadə olmadığı üçün 2 yalnız birinci cümləyə aiddir. 3-ə baxırıq. Məsələlərdən biri ismi birləşmənin əsas tərəfi kimi çıxış edibdir. 3 də doğrudur. Burada Süleymanın vicdan əzabı çəkməsi ismi birləşmənin əsas tərəfidir. Keçmiş zaman məzmununu ifadə edən 2 fe'li sifət işlənibdir. Keçmiş zaman məzmununu ifadə edən sevdiyi burada var. Silənməsi və Süleymanın vicdan əzabı çəkməsinə bu yanlışdır. 4-ü götürə bilmərik. 5-ə baxırıq. Həm fe'lin, həm sifətin xüsusiyyətini daşıyan təsvir mənfiinin işləndiyi cümlədə mürəkkəb cümlə üzvləri kəmiyyətcə çoxluq təşkil edir. Baxaq. Atasını artıq sevmədiyi üçün hisslənməsi də Süleymanın vicdan əzabı çəkməsi səbəb olardı. Səbəb olardı nə? Atasını artıq sevmədiyi üçün hisslənməsi nəyə səbəb olardı? Bu ikinciyə aid doğrudur. Birinciyə aid baxaq. Gülbadam boynuna düşmüş ağ çit, qara çiçəkli yaylıq başına salıb boğazının altından sıxdı. Nə etdi? Sıxdı. Kim? Gülbadam. Deməli, qara çiçəkli yaylığı başına salıb nədən? Boğazının altından. Deməli, necə? Deməli, boynuna düşmüş ağ çitə qara çiçəkli yaylıq başına salıb. Burada deməli, zərflikdir. Hamısı, deməli, 2 dənə sadə, 2 dənə mürəkkəb cümlə üzvü olduğu üçün 5 birinci cümləyə aid olmalı. Testin doğru cavabı 1, 2, 3 C bəndidir. 50-ci testindən davam edirik. Müqayisə cədvəli isə doğru variantı müəyyənləşdirməliyik. Yumaq və yaman sözləri. Xəbəri şəkilçi qəbul edib, xəbər olduğu kimi mübtədanın da ifadə vasitəsi kimi də işlənə bilər. Deməli, mübtədanın ifadə vasitəsi kimi işlənə bilir. Yumaqdır. Xəbəri şəkilçi qəbul xəbər kimi olur. Yaman sözü də yaman gəldi, yaman insan mənasında. Neydi gəldi kim? Yaman. Deməli, mübtədan yamandır və ya da xəbər. Hər ikisinə aid olduğu üçün biri götürə bilmərik. Yəni, yumaq sözü həm fe'l kimi işlənir, məstər kimi. Həm də deməli, tərkibinə görə fərqli təhlil oluna bilər. Tərkibinə görə fərqli təhlil oluna bilər fikri yanlışdır. Çünki ancaq bir cür təhlil olunacaqdır. Ona görə ikini götürə bilmərik. Həm fe'li, həm də ismi xəbərin ifadə vasitəsi kimi işlənə bilər. Deməli, bu 3 doğru olacaqdır. Yamanmaq, corab yamandı deyəndə fe'li xəbər olacaqdır. O yamandır. Orada isə isim xəbər olacaqdır. Amma yumaq sözü məstər kimi işlənəcəkdir. Bir də top yumağı, ip yumağı mənasında isim kimi işlənəcək. Hər iki halda ismi xəbərin ifadə vasitəsidir. Yalnız kökdən ibarət olan söz kimi düşünsək, hərəkət məzmunu ifadə edə bilər. Deməli, burada yalnız kökdən ibarət olan söz kimi düşünsək. Yaman sözündə bu hər ikisinə aiddir. Yalnız kökdən ibarət olan, yalnız kökdən ibarət olan söz kimi düşünsək, hərəkət məzmununu ifadə edə bilər. Yaman sözünü yalnız kök kimi düşünsək, o hərəkət məzmununu ifadə edə bilməyəcək. Yamanmaq mənasında, yamamaqdan yamanmaq hərəkət məzmununu ifadə edə bilər. Ona görə 4 yanlışdır. İstədiyin fe'lindən əvvəl işləndikdə, həm onunla birlikdə, həm də ayrılıqda xəbərin ifadə vasitəsi ola bilər. Deməli, bu yaman sözünə aid deyil. Yaman istədim. Xəbərlə bir yerdə cümlə üzrə ifadə vasitəsi olmayacaq. İstədim sözünə əvvəl yumaq sözü. Məstər kimi işləndikdə istədimlə birlikdə, isim kimi işləndikdə isə istədimdən ayrı cümlə üzvü olacaq. Hər ikisinə aid olmadığı üçün 5-də götürmürük. Testin doğru cavabı burada B bəndidir. Nümunə ilə bağlı doğru fikri müəyyən edin. Cələni qara toyuq tutmaq üçün at qılından hörüb bağda, ağaçların altında çox xəcəl olan ərazidə işə başladıq. Deməli, burada doğru cavab müəyyənləşdirməliyik 51-də. Təsvir və fe'llərin hər üçü tərkib əmrə gətirməyibdir. Cələni qara toyuq tutmaq üçün at qılından hörüb,
Hamısı əmələ gətiribdir. A variantı yanlışdır. Cümlə üzvlərinin üçü fe'li birləşmə ilə ifadə olunubdur. B bəndi səhvdir dostlar. Burada diqqət edirsə, deməli, cələni qara toyuq tutmaq üçün at qılınan hörüb bağda ağacların altında çox xəcəl olan ərazidə işə başladı. İşə başladı. Harada ərazidə? Hansı ərazidə? Cələni qara toyuq tutmaq üçün at qılınan hörüb bağda ağacların altında çox xəcəl olan ərazidə. Hamısı bir yerdə təyin ifadə vasitəsi olunacaq. B bəndi səhvdir. Məsdər tərkibi və fe'li bağlama tərkibi zərfliyin fərqli məna növlərində. C bəndi səhvdir. Məsdər fe'li bağlama tərkibinə aid olduğu üçün məqsəd zərfliyin ifadə vasitəsi deyil. Deməli, məsdər burada cələni qara toyuq tutmaq üçün at qılınan hörüb fe'li bağlamanın tərkibindədir. Ona görə də məqsəd zərfliyin ifadə vasitəsi deyil. Burada daha doğrusu dostlar cümlədə bu təyin deyil. Deməli, işə başladıq. Harada? Ərazidə. Hansı ərazidə? Bağda, ağacların altında çox xəzəl olan ərazidə. Necə? Cəlanı qara toyuq tutmaq üçün at qılınan hörüb işə başladıq. Bu zərflikdir. Deməli, məsdər fe'li bağlama tərkibinə aid olduğu üçün məqsəd zərfliyin ifadə vasitəsi deyil. D variantı doğrudur. Fe'l sifət tərkibi yer zərfliyinə aid olan təyinin ifadə vasitəsidir. Ərazi sözü yer zərfliyi deyil. Deməli, işə başladıq. Deməli, fe'l sifət tərkibi yer zərfliyinə aid olan təyinin ifadə vasitəsidir. Burada yenə də təhlili yanlış eləmişik. Gəlin bu təhlilə bir də baxaq dostlar. Artıq videonun sonuna qədər yorğunluq özünü göstərir. Deməli, işə başladıq. Harada? Ərazidə, bağda, ərazidə. Burada bağda sözü zərflikdir. Deməli, ərazidə də onun əlavəsidir. Sadəcə burada əlavənin özünü təyin edən təyin var. Bunlar hamısı bir yerdə tərkib gedəcəkdir. Ona görə deməli, E variantı da burada yanlışdır. Fe'li sifət tərkibi yer zərfliyinə aid olan təyinin ifadə vasitəsidir. Xeyr, fe'li sifət tərkibi burada artıq zərfliyin aslı tərəfinə aid olan deməli, cümlə üzvünün aslı tərəfinin təyin etmiş olacaqdır fe'li sifət tərkibi. Yəni, bağda sözü burada zərflikdir. Ərazidə onun deməli, bağda sözü onun aslı tərəfinin bağda, ərazidə öz işinə başladı. Deməli, daha doğrusu aslı tərəfinin ifadə vasitəsi deyil. Zərfliyin deməli, əlavəsinin təyinidir. Burada deyir fe'li sifət tərkibi yer zərfliyinə aid olan təyin ifadə vasitəsi. Bu səhvdir. Zərfliyin əlavəsinin təyinidir. O da bir yerdə təhlil olunur. Ona görə E variantı burada yanlışdır. 52-ci testlə davam edirik. Aşağıdakı xüsusiyyətlərin heç birinə uyğun gəlməyən cümləni müəyyən edin. Mış qəbul etmiş söz zaman zərfliyin ifadə vasitəsidir. Mış qəbul etmiş söz indiki zamandadır. Mış qəbul etmiş söz sifətin də xüsusiyyətini daşıyır. Mış qəbul etmiş söz ıb şəkilçili əvəz oluna bilir. Baxaq. Əyninə ağ xalat geyinmiş, təmiz geyimli, yaşlı arvad uşağı alıb yerinə saldı. Deməli, mış qəbul etmiş söz indiki zamandadır. Mış qəbul etmiş söz sifətin də xüsusiyyətini daşıyır. Burada fe'li sifət A-ya aid xüsusiyyət var. Hadisələrdən 5 saat keçmiş nə zaman? Zaman zərfliyinin ifadə vasitəsidir. B-ya aid nümunə var. Noxudu bozbaşa salanda aşpazı qoyub axund ilə məsləhət eləyirmiş. İndiki zamandadır. Mış şəkilçi qəbul etmiş söz buna uyğun olacaqdır. C bəndə götürmürük. Axşamüstü küçəyə baxan pəncərənin qırağında oturub ətrafa nəzər salmışdım. Deməli, salıb, deməli, mış qəbul etmiş söz ıb şəkilçi ilə əvəz oluna bilər. Ib şəkilçi əvəz oluna bilər. Buna uyğun getmədi. İndiki zamanda da uyğun getmədi. Mış qəbul etmiş söz zaman zərfliyin ifadə vasitəsidir. Buna da uyğun getmədi. D variantı heç birinə uyğun getmir. E-yə baxaq. Atam altına balaca döşəkçə salıb. Burada deməli, bardaş quraraq arxasını balışa söykəmişdir. Söykəyibdir.
Deməli, E variantında mış qəbul etmişiz. İb şəkilçisi əvəz oluna bilər. Ona görə E variantı da testin doğru cavabı deyil. Buna aid xüsusiyyət var. Testin doğru cavabı burada D bəndidir. Fe'li sifət işlənmiş cümlədə nöqtələrin yerinə bütün hallarda uyğun gələn variantı seçin. Baxaq, fe'li sifət işlənmiş cümlədə. Quruluşca sadə və düzəltmə sözü işlənibdir. Bəlkə fe'li sifət mürəkkəbdir. Hamısı mürəkkəbdir sözlərin orada. Mürəkkəb cümlə üzvü işlənibdir. Fe'li sifət tərkib əmələ gətirilmişsə, mürəkkəb cümlə üzvü olmaya bilər. İsim xüsusiyyətini daşıyan söz işlənibdir. Bəlkə fe'li sifət isimləşməyib. Təyinin, xəbərin ifadə vasitəsi olan fe'l işlənibdir. Təyinə xəbərin ifadə vasitəsi olan fe'l işlənibdir. Bəlkə orada fe'li sifət isimləşib tamamlığı mübtədanın ifadə vasitəsidir. Ən azı qrammatik şəkilçi bir söz işlənibdir. Fe'li sifət varsa, fe'li sifətin şəkilçisi qrammatik şəkilçidir. Ən azı bir qrammatik şəkilçi söz işlənib, E variantı doğrudur. Uyğunsuzluğu müəyyən edin. Məstər yalnız mənsubiyyətə görə dəyişən Məstər yalnız mənsubiyyətə görə dəyişərsə cəmlənə bilər. Bu fikir doğrudur. Qabağına doğru yazıldığı üçün A-nı doğru cavab kimi götürürük. Uyğunsuz deyil. Məstər 2 və 3-cü nöqtəyin söz birləşməsinin aslı tərəfi ola bilir. Bu fikir doğrudur. Qabağına doğru yazılıbdır. Oxumaq həvəsi, sonra oxumağın faydası. Məstər şəkilçisindən əvvəl fe'li bağlama şəkilçisindən sonra qrammatik şəkilçi işlənə bilmir. Bu fikir yanlışdır. Qabağına doğru yazıldığı üçün C bəndi uyğunsuzdur. Çünki məstər tərk şəkilçisindən əvvəl qrammatik şəkilçi işlənə bilər. Məsələn, oxumamaq zaman şəkilçi işləndiyi üçün bu fikir yanlışdır. Qabağına doğru yazıldığı üçün uyğunsuzdur. İb şəkilçili fe'li bağlama özündən sonra gələn fe'llə birgə mürəkkəb söz olur. Bu ehtimaldır. Ola da bilər, olmaya da bilər. Məsələn, qaçıb getmək, uçub çıxmaq, keçmək və yaxud da deyirsən ki, yazıb güldü. Burada deyil. Ona görə bu ehtimaldır. D-ni də uyğunsuz kimi götürə bilmərik. Fe'lin təsəvvür formalarında idimiş, isi hissəcili işlənə bilər. Bu fe'li bağlamaya aid deyil, amma məstər fe'li sifətə aid ola bilər. Ona görə bu ehtimaldır fikir olaraq. E variantı da doğru cavabdır, uyğunsuz deyil. Demək, testin doğru cavabı C bəndidir. Və son olaraq dostlar 55-ə baxaq. Yanlış cavabı müəyyənləşdirin. Deməli, qızlar iş gününə ipək böləndə nə zaman? Zaman məzmunu bildirir. B-yə baxır. İşlər tökülüb, sabah qalıb. İşlər tökülüb, sabah qalıb. Yenidən arabanı işə salıblar. İşlər tökülüb. İşlər tökülüb, sabah qalıb. İşlər tökülüb, sabah qalıb. Burada səbəb məzmununu ifadə edən fe'li bağlı təsvir fe'li yoxdur. B bəndi uyğunsuzdur, yanlışdır. Polad qılıncları yenicə doğan günəşin qızıl şüalarını əks etdirərək necə tərz bildirir? Cavanşir sevinclə bağıraraq necə tərz bildirir? Yolçular və atlar ayaqlarını yerdən götürər-götürməz nə zaman deməli tərz bildirir, zaman bildirəcəkdir burada da. Deməli doğru cavab burada B variantıdır. Deməli bu təsdiqlənməyən fe'llərə aid dostlar yaşıl üzlü testin izahının ikinci hissəsidir. Növbəti izahlarda görüşmək ümidi ilə salamat qalın.